İrəvan iflic vəziyyətinə salınmalıdır. Bugün Ermənistan paytaxtında fasiləsiz kütləvi itayətsizlik aksiyası keçirən Paşinyan əleyhdarları bu məqsədlə bir neçə qrupa bölünərək şəhərin müxtəlif istiqamətlərinə hərəkət ediblər. Vətənin Xilası Hərəkatının koordinatoru İşxan Saqatelyan deyib ki, fevralın 20-sindən hərəkatın yeni səhifəsini elan edirlər. Biz razılığa gəlmişik ki, mövcud hakimiyyətin devrilməsi barədə ümumxalq tələbi, ümumxalq mübarizəsi olacaq. Nə qədər ki, Nikol Paşinyan ölkəmizdədir, burada sabitlik və əmnamanlıq olmayacaq, deyə Saqatelyan bəyan edib. Arad Nikol! Yerli mətbuatın məlumatına görə hazırda İrəvanın mərkəzi küçələrinə çox sayda polis cəlb olunub. Xüsusilə parlament binasının yaxınlığında, Respublika meydanında və digər yerlərdə polis avtobusları saxlanılıb.